Azərbaycanda kişiyə evlənmək üçün iki uşaq anası olan qardaşı qızını qaçırıb. Tükürpədici hadisə hansısa filmdə yox, məsəl ölkəmizdə Gəncə şəhərində baş verib. Üç uşaq atası 38 yaşlı Həsən Səfərov qardaşının 23 yaşlı qızını qaçırıb. Hətta bu azmış kimi onunla dini nikaha da daxil olub. Bu haqqda məlumatı Həsənin ayrılmaq istədiyi həyat yoldaşı Həmidə Səfərova verib. Onun sözlərinə görə, əri ilə qayını qızı 1 ay əvvəl qoşulub qaçıblar. O isə uşaqlarını da götürərək Biləsvarda öz ata evinə qayıdıb. Qadın deyir ki, əri ilə qayını qızının münasibətindən evləndikdən bir müddət sonra şübhələnib. Amma hər dəfə bu mövzu açılanda həyat yoldaşı onu müxtəlif vasitələrlə təhdid edib. Həyat yoldaşı Həmidə Səfərova isə deyir ki, ərinə qoşulub qaçaq qayını qızı evlə olub, iki uşaq anasıdır. Amsi ilə evlənmək üçün iki uşağını da yoldaşının üstünə atıb. Qadının sözlərinə görən əri ilə qızın üstündə tez-tez davalara düşüb. Sonda kişi boşanmaq üçün məhkəməyə müraciət edib. Amma uşaqları az yaşlı olduğundan hakim boşanmanı bir müddət təxirə salıb. Kişi də boşanma olmadan rəsmi nikahda ola-ola bu üsulla hələ atıb.